Kanal izləyiciləri, bugün sizi Xırdalanda mərkəzdə, Təzə Bazarın yanında, 2 nömrəli məktəbin düz yanında, Heydərli prospektinə yaxın 12 mərtəbəli binanın ikinci mərtəbəsində qanuni 2 otaqdan 3 otağa düzəlmə mənzillə tanış edirik. Qonaq otağından başladıq çəkilişə. Qonaq otağını göstəririk. Qonaq otağın üst tərəfində belə bir geniş mətbəxi var. 9 kvadratdan ibarətdir. Mətbəx mebeli yığılıb. Mənzilimiz tam təmirlidir, kopçalıdır. 85 kvadratda müqavilədədir. 75 kvadrat kopçadadır. İpotekaya yararlıdır. Kombisi var, kopçası var. Dəhliz sistemidir, dəhlizin göstəririk. Ayrı-ayrılıqdadır, giriş qapısıdır. Uşaq yataq otağıdır. Göstəririk uşaq yataq otağını. Bu da böyüklər üçün nəzərdə tutulmuş geniş yataq otağı. Buyurun baxın. Çox genişdir yataq otağı. Bu da sanitar qovşağı. Sanitar qovşağı. Mənzilimiz tam təmizlidir, kupçalıdır. Yerləşdiyi yer Xırdalanda mərkəzdə. Tam mərkəzdə, Təzə Bazarın yanında, 2 nömrəli məktəbin yanında, Heydərli prospektinə yaxın. 12 mərtəbəli binanın ikinci mərtəbəsində belə qanuni 2 otaqdan 3 otağa düzəlmə mənzil. Sizin nə əmlakınız varsa satışda, buyurun bizə müraciət edin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.